Rusiya hərbiçiləri Donbasın ələ keçirilməsi istiqamətində mövqe dəyişikliyi yerinə yetirirlər. Moskvanın məqsədi Donetsk və Lugansk regionunda hakimiyyətin ələ keçirilməsidir. Bu barədə Ukrayna Müdafiə Nazirliyi məlumat yayıb. Eyni zamanda qeyd olunub ki, Rusiya ordusu Xarkov şəhərinə artilleriya atəşinə tutur və Mariupol üzərində nəzarəti tam bərpa etməyə çalışır. Rusiya hərbiçiləri Donbasın şimalında Slavyansk şəhərinə hücuma keçməyə hazırlaşır. Ukrayna prezidenti Volodymyr Zelenski Buça şəhərində baş verən faciədən sonra Rusiya ilə danışıqlara davam etdirilməsini vacib hesab edib. Qısası, bugün heç nədən danışmayaq demək daha asandır. Ən çətini onların etdiklərini söyləmək, onları düşmən kimi tanımaq, imkan tapıb görüşmək və çıxış yolu tapmaq, eyni zamanda öz ərazilərini itirməməkdir. Buçada törədilənlər soyqırımıdır və onlar buna görə cəzalandırılmalıdırlar. Görüşmək üçün imkan tapmalı. Bu görüşdə vəziyyətdən çıxış yolu tapılmalıdır. Hesab edirəm ki, biz bu danışıqlar üçün özümüzə məqsəd qoymalıyıq. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi İqor Konoşenkov isə Kiyevin mülki şəxslərin qətli barədə yeni yalanlar hazırladığını deyib. Təsdiq olunmuş məlumata görə, aprelin 4-ü axşam saatlarında Kiyevdən 23 kilometr şimal-qərbdə yerləşən Mosşun yaşayış məntəqəsində 72-ci Ukrayna Baş Psixoloji Əməliyyatlar Mərkəzinin hərbçiləri, güya Rusiya Silahlı Qüvvələrinin zorakılıq hərəkətləri nəticəsində həlak olmuş mülki şəxslərin növbəti səhnə çəkilişini aparıblar. Həmin çəkiliş sonradan qərb mediası vasitəsilə yayılması üçün hazırlanır. Ukrayna xüsusi xidmət orqanları tərəfindən analoji təxribatlar Sumı, Kanatop və digər şəhərlərdə də hazırlanır. Avropa İttifaqı isə Rusiyaya qarşı yeni sanksiyalar tətbiq edəcəyini bəyan edib. Fransa, İtaliya, Danimarka, İsveç və İspaniya 145-dən çox rusiyalı diplomatı ölkədən çıxarır. Kremlin mətbuat katibi Dmitri Peskov bəyan edib ki, Rusiya diplomatlarının geri göndərilməsi ehtiyatsız bir addımdır və bu addım cavabsız qalmayacaq.